Cəlilabad rayonunda yağın olub. Hadisə şəhərin Cavadxan küçəsində yerləşən bir mərtəbəli fərdi yaşayış evində qeydə alınıb. Yağın yerinə Fövqəladə Hallar Nazirliyinin Cəlilabad rayon dövlət yanğından mühafizə hissəsinin texnikaları və şəxsi heyəti cəlb edilib. Buna baxmayaraq, ümumi sahəsi 100 kvadrat metrə yaxın olan bir mərtəbəli evin yanar konstruksiyaları yanıb, hadisə zamanı xəsarət alan olmayıb. Faktla bağlı araşdırmalar aparılır.